Salam, mən İlkin Həsənov, özüm haqqında qısa məlumat verim. Bakalavr və magistr təhsilimi Bakı Dövlət Universitetinin Tarix Fakültəsində almışam. 2011-ci ildən etibarən pedaqoji fəaliyyətə başlamışam və ümumtəhsil məktəblərində 5 il müəllim kimi fəaliyyət göstərdikdən sonra Azərbaycan Müəllim İnkişafı Mərkəzində təlimçi müəllim və sonra direktor müavini kimi fəaliyyət göstərmişəm. Müxtəlif vaxtlarda Bakı Dövlət Universitetində və Azərbaycan Dövlət Pedaqoji Universitetində müəllim kimi çalışmışam. Müəyyən müddət Bakı Şəhər Təhsil İdarəsinin nəzdində olan Təlimə Dəstək Mərkəzinin direktor olaraq çalışmışam. Hazırda isə TAİM-in Təhsil Araşdırma İnkişaf Mərkəzinin direktor olaraq fəaliyyət göstərir. Peşəkar inkişafında dünya təcrübəsi ilə tanışdıq. Əsasən 2014-cü ildə Azərbaycan Müəllim İnkişafı Mərkəzində çalışarkən, işləyərkən başlayıb və o dönəmdən etibarən müxtəlif təlimlər, konferanslar, seminarlar, webinarlarda iştirak eləmişəm. Misal üçün, 2015-ci ildə Cambridge Universiteti və Beynəlxalq Məktəblərin Avropa Konsulluğunun birgə layihəsi olan Beynəlxalq Müəllim Sertifikatı proqramını uğurla bitirmişəm. Ondan sonra həmin layihə çərçivəsində yeni müəllimlərin sertifikat proqramının bir neçə modulunu bitirmişəm. Rus Miskinin Read and Writing təlimini və Numiko metodikası üzrə təlimlər keçmişik. Eyni zamanda Avropa Birliyinin layihəsi olan Azərbaycanda müəllimlərin fəaliyyətinin dəyərləndirilməsi layihəsində təlimçi kimi çıxış eləmişəm. Çalışdığım müəssisələrdə 2016-cı ildə təlim keyfiyyətinin yüksəldilməsi, 2017-ci ildə öyrənməyi öyrənmək, 2018-ci ildə öyrənmənin qiymətləndirilməsi, 2022-ci ildə pandemiya və sabahın təhsili, təhsil bütün uşaqlar üçün konferanslarının həm təşkilatçısı olmuşuq, həm də bəzilərində spiker kimi çıxış etmişəm. Rəhbər olduğum müəssisələrdə müəllimlər üçün bir sıra ixtisas artırma təlimləri keçirmişik. Bunlardan sinifin dar olunması, oxu bacarıqların inkişafı, riyazi məntiqi təfəkkürünün inkişafı, inklüziya mədəniyyətinin formalaşdırılması, hər kəs üçün əlçatan öyrənmə mühitinin formalaşdırılması, pedaqoji prosesə müasir yanaşmalar ixtisas artırma təlimlərini göstərmək olar. Həm ixtisas artırma təlimlərində, həm seminar və webinarlarda, eyni zamanda MİQ və sertifikasiya hazırlığında ümumilikdə 30 mindən çox müəllimə xidmət göstərmişik. Bundan əlavə, sabahın müəllimləri gələcək üçün oxu və dərs dinləmə layihələrinin, həmçinin e-time tətbiqinin və ibtidai sinif şahidləri üçün yeni formatda hazırladığımız mənim gündəliyim və inteqrativ resursların ideya müəllifiyəm. Əlavə olaraq qeyd edim ki, MİQ və sertifikasiya hazırlığında istifadə olunan metodika vəsaitinin və test bankının həm müəllifiyəm. Artıq bir yerdən sonra insan peşəkar inkişafının hesab kitabını tutmaq, nə öyrəndi, nə öyrətdi, bunların hesab kitabını tutmaq da çətin çəkir. Çünki ömür boyu öyrənmə anlayışını insan dərk edib həzm etdikcə və başa düşdükcə ki, insanın öyrənib öyrətməsi ömür boyu davam edir, bu bitən bir proses deyil, o zaman hər şeyin hesab kitabını itirmək mümkündür. Ona görə sizə təqdim etdiyim məlumatlar fəaliyyətimizin sadəcə bir hissəsidir və ümid edirik ki, fəaliyyətimiz bundan sonra da sizlər çox faydalı olacaq və TAİM komandası olaraq hər zaman sizə töhfə verməkdən, faydalı olmaqdan məmnunluq hissi keçiririk. Sağ olun, görüşərik.